Evet, geldim de kamu batalyonuna tahmin ettim. Bey, vaziyet ne terdi? Şükür Allah'ım derdi ya yani. Allah'ım. Ne derdi Atamızı bu torpağa bakıştırıyor. Ben ona göre diyorum ki bu torpak anadan da, atadan da, evlattan da, orada işte bizim vafa adına uşağlarımızdan da bize ileri buldu. Bu torpağımızdır. Torpağımızı qorumaqdan ötrürük. Hamımız gərək bir olaq bu erməni daşnaqları bizim öz torpağımızdan azad etsin. Hacı mənim üz istəyirəm. Mən əvvəlcə istəyərdim. Bu gün əsgərlər də görüşə gələn qonaqlarımızı təqdim edim. Respublikanın Xalq Deputatı. Hacı şeyx. Əvvəldən gəlirdim də. Məsəl motoru dəyişəcəm. Bəli. Mən başlayıb sonra hər kəs oyunda. Başlayaq. Başlan. Ha bu. Salamlaşdı. Bu gün əsgərlərlə görüşə gələn qonaqları sizə təqdim etmək istərdim. Ara. Biz indi Ermənlərin əvvəllər Ermənlərin yaşadığı Kəsəbər kəndindəyik. Bu gün sizinlə görüşə. Respublikanın tərkibindədir. Hacı Seyfər, Nərgiz firmasının direktorudur. Müəllim Məmmədov, 1 nömrəli mebel fabrikasının direktoru. Asim Nərgiz. Səmül müəllimimiz olaraq Karimova. Hacı Arif, sizin görüşünüz erkeli Hacı, ben isterim sizden başlayalım. Doğrusu, Hacı Seyfler'in dövüşen askerler arasında görünmesi. Söyledir. Bir o kadar da bize garibe görünmüyor. <laughs> ananın hiç vaxt borcundan çıkmak olmuyor. Ben ancak öz fikrimle beledim ki, anadan da aziz bize torpağdır. Öz onu subut ele meydan ötü öz anamızı, bacımızı, kardeşimizi, atamızı, balalarımızı bugünkü günde meharbada vefat edenler, şehitler, şehitlerimizi hamsır bu torpağa koyarı. Bu ona yara bu torpağ hamsın. Yok. Ustalık tercüme ettiğimiz bir şeyler. Mesela işte bakın ne yazmışlar. Mesela şu yazıyor. <laughs> <laughs> Çox döyüşlərdə iştirak edəmişdir. İndi Allah ölənlərə rəhmet eləsin. Baxırıq bu oh. portretlərə. Ürəyimiz təəssüf hissi ilə doludur. Bunlar sizin silah yoldaşlarımızdır. Bunlar haqqdan məlumat verməyimiz xahiş edirəm. O icim bəyidir. Bizim şəhid uşaqlarımız. Şəhid uşaqlarımızdan biridir. Mm. Bu qara isyüflü var. Başbu oğlumuz hər zaman bizim içimizdə qalır. Allah rəhmətli. Bu şəhərdə qaza bir döyüşdə. Allah laf olur. O da bizim milli qəhrəmandır. Leytenant Şəfiyar Elgizlə bir yadalar döyüşü başa dəh oldu. Başbu bu şahal ölmüş. Tamam. Çağlan. Ha, burada hamışavandı. Üşürdü. Trafon döyüşlərində. Hələ tələb olunur. Qodarlı, kasabətmiş işlərində hələ tələb olunur. Zaman kasabət. Kasabət döyüşlərində tələb olunur. Bu suniyatın çimdir. Zaman. Rəhman Papa Sovranov. Belgis tanıyırsan adı? Kərmov. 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 Bir milli qəhrəmanımız təbiləm. 67 təvəllüd. <booster> Sora mən bunu tam dəyərləşdirə bilmərəm. Sora o belə o. Yo, bu milli qəhrəmanlardır. Biz ekranda səs salmamalıyıq. Hə, sonra qərargah heyəti də belə çalışarığiq ki, o da belə qəhrəman, çünki onlara düşür milli qəhrəman. İstənilə düşür. İndi bax bu

제가 번 네,